Hamıya salam, mən Gülyəm Mexra, sevimli dad kanalıma xoş gəlmisiniz. Bugün bizim kanalda ortaq yayımdır, evimizin yeməkləri kanalı ilə. Hal-hazırda kanalın adminkası gözəl və bacarıqlı xanımımız qış üçün axıyar turşusunu hazırlayır. Mən isə Türk mətbəxindən Karadenizlərin ən məşhur səhər yeməyi olan quymaq hazırlayıram. Evimizin yeməkləri kanalının linkini videomun sonunda və açıqlama hissəsində paylaşacağam. Linkə daxil olaraq kanala göz gəzdirə bilərsiniz. Hətta abunə də ola bilərsiniz. Evimizin yeməkləri kanalında cürbəcür asan yeməklər, şirniyyatlar, qış tədarükü və hər bir xanıma lazım olan məlumatlar da görə bilərsiniz. Kanala daxil olub abunə olsanız heç də peşman olmarsınız. İndi isə keçək quymağımızın hazırlanmasına. Bunun üçün bizə nə lazımdır? Burada gördüyünüz un, su, duz, kərəyağı və sevdiyiniz pendir. Bu, duzlu və yaxud da duzsuz ola bilər. Mən burada götürmüşəm Holland pendiri. İndi nə edirik? İlk növbədə, deməli, pendiri götürürük pendirimizi ilk növbədə beləcə bu qaydada. Çox nazik, yəni doğramağınıza ehtiyac yoxdur. Kvadrat şəklində doğruyuruq. Onsuz da quymağın içində əriyəcəklər. Yəni bu gördüyünüz şəkildə doğraya bilərsiniz. Beləcə hər bir pendiri doğrayırıq. Yenə də deyirəm, xırda doğramağınıza ehtiyac yoxdur. Və doğradıqdan sonra kənarda saxlayırıq. İndi isə kərəyağını pişirəcəyimiz tavada əridirik. Bu qaydada tez-tez qarışdırırıq ki, yanmasın və biraz yağı pişirdikdən sonra ardınca da unu əlavə edirik. Un elə bil ki, bir adama bir xörək qaşığı un götürürsüz. Mən burada 4 nəfər olduğumuz üçün 4 xörək qaşığı un götürmüşəm. Unu acı-acı əlavə etdikcə qarışdırırıq ki, dibi yanmasın. Un elə bil ki, yağın içində tamamilə həll olunandan sonra elə bil ki, unu asta-asta qarışdıraraq qovururuq yağın içərisində. Yaxşı-yaxşı, elə bil ki, qızılı rəngi olana kimi. Əgər istifadə etdiyiniz pendir çox duzludursa, onda duzdan az istifadə etməyinizi məsləhət görərdim. Yox, şiddirsə, onda 1 çay qaşığı duz əlavə edirsiniz. Və ardınca da 1 stəkan su. Mənim stəkanım indi görəcəksiniz 200 ml-dir. Bir stəkan su əlavə edib, yenə də yaxşı-yaxşı qarışdırırıq. Qeyd edim ki, quymağımız nə çox sulu olmalıdır, nə də ki, quru. Təxminən bu şəkildə. Sonra isə doğradığımız pendirləri əlavə edirik. Və bir az qarışdırdıqdan sonra qazın altını çox yandırmayın, orta xodda. Gözləyirik ki, əlavə etdiyimiz pendirlər də ərisin. Və bir qədər pendir əridikdən sonra görəcəksiniz ki, üzərinə yağlar çıxıbdır, yəni kənarlarına. Əgər kənarlarında yağlar varsa, deməli, quymağımız hazırdır. Budur, quymağımızın hazır halı belə olur. Üzərinə kərəyağı çıxdıqda altını söndürə bilərik. Artıq bizim Karadenizlərin çox məşhur səhər yeməyi olan quymaq da hazırdır. Hazırlayan çox ləzzətlidir. Əsasda şirin çayla çox ləzzətli gedir. Elə boş qaba yox. Tavanın özündə yeməyin də bir ayrı ləzzəti var. Çörəyə batıraraq belə keşək-keşək ləzzətdən yeyirsən və çox dadlıdır. Mən dadına baxdım. Nə duzlu deyil, nə də ki şişid. Siz də hazırlayın, peşman olmazsınız. Bu arada evimizin yeməkləri kanalına da abunə olmağı unutmayın. Və bugünlük bu qədər. Əgər mənim reseptimi bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın və aşağıda da öz fikirlərinizi də yazmağı yaddan çıxartmayın. Sağ olun, sağlıqla qalın. Yeni videolarımızda görüşənə dək.